Ölkəmizdə ərzaq təhlükəsizliyinin təmin edilməsində mühüm rol oynayan Azərsun Holding şirkətlər qrupu ölkə başçısı İlham Əliyevin fərmanına əsasən yaradılmış koronavirusla mübarizəyə dəstək fondunun hesabına 2 milyon manat vəsait köçürüb. Şirkətlər qrupuna məxsus Azərbaycan Sənaye Bankı da fondun hesabına 250 min manat iyan edib. Bundan başqa Fövqəladə Hallar Nazirliyi koronavirusla mübarizəyə dəstək fonduna 1 milyon manat, Daxil İşlər Nazirliyi 1 milyon manat, Gənclər və İdman Nazirliyi 30 min manat, Vəkillər Kollegiyası 50 min manat, Dövlət Dəniz Agentliyi isə 250 min manat vəsait köçürüb.